Tutubdur alemi indi sərasər nalə bi ahım. Eşit bu bəndəyi biçarəni yettada Allahım. Əl üzdüm çox ətəylərdən, sən oldun son ümidgahım. Odur əski deyil dildən mənim əlhəmdülillahım. Sənin ismindir aşıqlar dilindən düşmür ey şahım. Sən əvvəlcə yaratmışdın o ilk insanı torpaqla. Verib canı buyurmuşdun əmanətdir əziz saxla. Düşündüycəm bu cür işlər sığan bir şey deyil ağla. O qədri möcüzatın var qutarmaz həttə saymaqla. O cür bir ali varlıq sanki yoxdur zərrə izahın. Sənin ismindir aşıqlar dilindən düşmür ey şahım. Sənin şahım önündə eyləmişdir kainat təzim. Cəhənnəmdən kənar olmaz cahanda zülmədən zalim. Ki dünyada məhv olmuş sənin ismin danan hər kim. O bir paki mütəhhərdir, odur aləmlərə hakim. Onun üçün məncə bicadır, nə tərif qılsam Allahım. Sənin ismindir aşıqlar dilindən düşmür ey şahım. Quran sən üçündür ey insan, oxu, öyrən və ol kamil. Seçim olsun önündə, bil nədir düzgün, nədir batil. O kəs ki elmə sahibdir, o kəs əsla deyil qafil. Çalış sən də gəl İslama, mənə tən eyləmə cahil. Əqidəm məsləyim düzdür, ibadət rahıdır rahım. Sənin ismindir aşıqlar dilindən düşmür ey şahım. Sənin ismindir.